Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gecə saatlarında dəhşətli qəza, ölən və yaralananlar və Arabinə qədər şosesi Rossi halının yanında qəza baş verib. Hadisə şahidlərinin dediyinə görə qırmızı işıqda keçən avtomobil avtobus və iki başqa maşınla toqquşub. Qeyd edək ki, hadisə nəticəsində ölən və yaralananlar var.